Gəncə şəhər baş polis idarəsinin Kəpəz rayon polis idarəsinə şəhər ərazisindəki çörək səhlərindən birinə naməlum şəxsin pəncərədən daxil olaraq işçilərin gözü qarşısında kassanı açması və oradan 210 manat pulu açıq şəkildə talayaraq soyğunculuq etməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən şəhər sakini əvvəllərdə məhkum olunan Müşfiq Bayramov saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxs törətdiyi cinayət hadisəsini etiraf edib. Polis əməkdaşlarının Bayramovun ətrafında keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində onun digər bir cinayət hadisəsində törətdiyi məlum olub. Müşfiq Bayramov şəhər ərazisində fəaliyyət göstərən mağazalardan birinə qeyri qanuni yolla daxil olaraq oradan 1200 manat dəyərində kondisioner oğurladığı aşkar olunub. Bütün faktlar üzrə Gəncə şəhər baş polis idarəsinin istintaq və təhqiqat idarəsində Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, faktla bağlı araşdırmalar davam etdirilir. Rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri daha bir əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Samir Abbasov saxlanılıb. Polis idarəsinin üzərinə baxış keçirilən zaman bir ədəd salafan hükmdə çəkisi 13 qram narkotik maddə olan heroin aşkar edilərək götürülüb. 2 gün bundan qabaq tapmışdım, astanaqla. Qoydum cimmə, açdım, baxdım, qoydum kokoslu, qoydum cimmə. 2 gün sonra da polis əməkdaşları mənə gətdi. Qeyd edilən faktlarla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırma aparılır.